Bu məni təəccübləndirdi. İkinci, aşırı dürüstlükləri. Yəni, dürüstlüklər də necə oldu? OMS isə işçilərin işçi haqlarını qoruyur. Oğurlamaqları qalsın biri yana gətirib biri yerə verməkləri. Ondan sonra biz dəmişə bağladım. Həqiqətən dedilər, bağla, yoxsa oğuruyurlar. Suallar belədir, ağır şey qaldırırsınızmı? Pulumuz yoxdur filan şeyi almağa. Bir ilim tamam olmadan bir xanım gəldi iş yerinə və bizə bu məsələ həll olunsun. İşçiləri bir-bir ofisə çağırdılar, yəni kontora çağırdılar. Və ofisə girdik, ofisə girdik ki, kompüter açıb da əlində şlanq var, şlanq uzadır ki, üflüyün şlanqa. Nənələr, babalar uşaqları götürür. İndi bu bir əvəzən, mənim psixolojim yerində deyil, yenə kontrola alırlar onu. Ekonomi duruma da bağlana bilər. Mənim nənəm məsələn deyir ki, pensiya malında səni zooparka aparacaq. Buradakı nənənin əvəzi nə? Ayda 2500-3000 manat ən az alan. Salam, hər vaxtınız xeyir olsun. Növbəti videomuzda Norveçdə məni nələr təəccübləndirdi, bu haqda danışacağım. Sözün düzü, Norveçə gələndə çox şeyə təəccübləndim. Birinci olaraq insanların dürüstlüyünə təəccübləndim. Əlbəttə, sonradan maşenlikləri, svindlərlər deyirlər də, burada onları görənə qədər Norveçdə daha çox insanların dürüst olmasına təəccübləndim. Və bir il bu belə də davam etdi. Mənim gözümdə bütün Norveçlər aşırı dürüst, Norveçin sistemi aşırı dürüst, Norveçdəki olan hər şey aşırıca dürüst gəlmişdi. Bəzi şeylər hələ də dürüst olaraq davam edir. Bəzi şeylərdə sadəcə göz aldanması yaşamışam, onu da sizə izah edəcəm. Bilirsiniz də Zəfəri restoranı burdadır. Mən bir neçə videoda sizə paylaşmışam onu. Bura gələndə heç bir yerdə işləmirdim. Zəfəri yanımda başladım işləməyə, o da çox qısa bir müddət işlədim. İndi arada köməyə gedirəm. Ancaq orada olduğum müddətcə düz biz dayanacağın yanındayıq, avtobus dayanacağının yanındayıq. Birincisi, insanların avtobus dayanacaqlarında bir-birlərindən 2 metr, 2 metr yarım uzaqda dayandıqlarını gördüm. Yəni bir-birlərindən, onda korona yox idi. Korona məsafəsindən də daha çox məsafə saxladıqlarını gördüm. Bu məni təəccübləndirdi. Sonra soruşdum, nədir bu mövzu, niyə bunlar belə bir-birlərlə uzaq dururlar? Məsəl üçün, bizdə hər kəs bir-biri ilə danışar belə, tanımadığı ilə belə söhbət edirlər avtobus durağında. Yəni, bu məsələ nədir? Niyə bunlar bir-birlərlə uzaqlar? Dedi ki, sadəcə asosiallıq problemləri var. Bir çox insan asosialdır, bir-birlərinə risk edib danışmırlar, utanırlar. Danışanlarda, hətta zarafat edir ki, danışanlarda sustura bilmərsən. Yəni, bir saat bir-birlərinlə tuturlar, söhbət edirlər, heç söhbətləri bitmir. Nəysə, bu mənə təəccüblü gəlmişdi. İkinci, aşırı dürüstlükləri. Yəni, dürüstlüklər də necə oldu? Məsəl üçün, biz restorandaydıq, baxırdıq ki, çöldən bir adam gəlir kaşılokla, bir adam gəlir telefonla, bir adam gəlir pulla ki, avtobus dayanacağında düşürdüblər yerə, bunun sahibi gələndə ona verərsiniz. Mən də fikirləşirdim ki, bura xristiyan ölkəsidir. Mən əslində ailəmdən dolayı, Azərbaycanda böyüdümdən dolayı, çevrəmdə və qohumlarımın arasında çox dindar, mömin insanlar olduğundan dolayı mən belə şeyi sadəcə, belə deyək də, hələ də bizə aid bilirdim. Yəni, bizə özəl, yəni ya da müsəlmanlara özəl bilirdim, dürüstlük və s. kimi şeylər. Müsəlman dostlarımızın izləyəcəyimizin xətrinə dəyməsinə, yəni mənim ailəmdə də müsəlmanlar var, yəni qohumlarımın da arasında, bir də müsəlman, dildə müsəlman yox, yəni həqiqətən mömin insanlar var. Bunlar mənə çox təəccüblü gəlmişdi. Demişdim ki, yəni mən bu qədər dürüstlüyü həqiqətən də müsəlman ölkəsində görməmişəm, yəni bu qədər dürüstlük, bu qədər birinin əşyasını oğurlamaqları qalsın biri yana gətirib biri yerə verməkləri mənə aşırı təəccübləndirmişdi. Sonradan sonra əlbəttə gördüm ki, maşenliklər də doludur, svindel işi ilə, məsəl üçün, onlayn banklıq sistemi ilə, yəni sonra gördüm ki, bunların maşenlikləri də elit maşenliklərdir, yəni ofisi var, oturur kompüterin qarşısında maşenlikliyini elə edir, yəni bir yerdən birini toyuğunu uğramır. Bu da mənə aşırı şey gəlmişdi. Mən demişdim ki, valla mən bir çox adamın ağzından eşitmişəm ki, deyir ki, mən qardaşıma belə güvənmirəm. Yəni, belə sözlər eşitmişəm insanlardan. Amma burada baxıram ki, yoldan keçən tanımadığı bir insan, tanımadığı bir insanın əşyasını bulur və bunu tanımadığı bir yerə əmanət edir. Və o insan da gəlir, onu bizdən alır, heç bir problem yaşanmır. Yəni, bu mənə aşırı şey gəlmişdi. Nəysə, bu məsələləri izlədikcə, baxdım ki, əlbəttə, bu dürüstlük zat Norveçlər arasında var. Yəni, Norveçlər bir-birlərini elədilər. Məsəl üçün, mənim 2 dəfə buradan velosipedim idi, ikisində də əcnəbi
götürmüşdü mənim velosipedimi. Yəni burada qalan əcnəbi oğurlamışdı velosipedimi. Birində tutdum dedim, niyə oğurlamısan? Dedi, ora boymuşdun, bağlamamışdın. Dedim, sən burada yaşayırsan deyə mən velosipedimi hər dəfə bağlamaq zorundayam. Ondan sonra düzdəmişə bağladım. Həqiqətən dedilər, bağla yoxsa oğruyurlar. Yəni deyirlər, hər kəs qapısını açıq buraxır və s. kimi şeylər. Tamam, qapısını açıq buraxan çoxdur da, amma velosipedinizi də bir yerdə açıq buraxın, görək neçə gün orada qala biləcək. Yəni ikinci gün onu artıq oradan oğruyurlar. Ona görə hər yerdə, hər şeyi və ortaya bırax get Norveçdə oğramazlar, ona inanmıram. Çünki başıma gəlib. Yəni əmanət məsələsi buna aid deyil. Yəni çünki insanlar bir-birinə əmanət eləyirlər, bir-birinə güvənirlər. Məsələn, çox vaxt olub restoranda gəliblər, deyiblər ki, bizim pulumuz yoxdur filan şeyi almağa və yaxud deyibdir ki, pulumuz yoxdur da şey mənasında düşməyin, kasıbdır pulu yoxdur deyə yox, yəni üstümdə pulum yoxdur, maşında qalıb, gedim gətirim demişəm, yox, mən ödəyərəm sənin pulunu, sən mənə vipsləyərsən və yaxud göndərərsən hesabıma. Vipsdə pul göndərirsən şəkil əvəzinə, sırazıda bank hesabı oturur. Bir çox banklar arasında var bunun sözləşməsi. Bəzilərində 1-2 gün çəkər, bəzilərində yəni %90-da sırazı oturur hesaba. Yəni belə bir-birimizə davər eləmişik və bu günə qədər də sözün düzü bir dəfə olsun alıb verməməzdi yetməyiblər. Yəni həmişə bu tür sıxıntılar yaşayanda insanlar sonra pulu göndərib və yaxud 2 gün sonra gəliblər restorana əldən ödəyiblər, kartları ilə ödəyiblər, yenə də onu ödəyiblər, yəni yeyib qaçmayıblar, belə bir şey olmayıb. Bu insanların şeyidir, bir-birinə əmanəti, davəriyyələri yüksək səviyyədədir. Yəni bunu mən şahidiyəm, görmüşəm. Əlbəttə dediyim kimi maşinlikləri də az deyil, var. Hətta bunun üçün bəzən banklar application-a girirsən, netbank sisteminə baxırsan ki, yuxarıda gəlib ki, linklərə basmayın, filan şeyə girməyin, filan yerə girməyin, swindel forsök var. Yəni diqqətli olun deyə xəbərdarlıq gəlir bank sistemlərinə. Gəldik iş sisteminə. İş sistemi haqqında çox şey danışmışam, amma sizə bu səfər detaylı 3-4 dövlət qurumu haqqında danışacağam ki, bu əlbəttə məni hələ də təəccübləndirən bir şeydir. Və bir ilim tamam olmadan bir xanım gəldi iş yerinə və bizi işçiləri bir-bir ofisə çağırdılar, yəni kontora çağırdılar. Və ofisə girdik. Ofisə girdik ki, kompüter açıbdır, əlində şlanq var, şlanq uzadır ki, üflüyün şlanqa. Mən sözün düzü birinci dəfə şey kimi qəbul edim. Dedim, yəqin alkohol testi zad edirlər işçilər. İçməyiblər ki, sərxoş deyirlər ki. Demə, nəfəs gücümü yoxlayırmışlar. Mənə də deyəndə nəfəs gücümü yoxlayır. Dedim, mən olimpiyadlara çıxardacaqsınız, nə əlaqə nəfəs gücü? Dedilər ki, sən aşbazsan, kompüterdir, grillin qarşısında çalışırsan, üstünə nə bilim, tərəvəzlər atırsan, donuz əti atırsan, qoyun əti atırsan, qaban əti, hər nə gəldi atırsan, onun tüstüsü qalxır, yarısını VIFTA, yəni ventilyator var, çəkmə sistem. O alır, yarısı sənin nəfəsivə dolur, dedi. Bu sənin ciyarlarını zədələyirmi, zədələmirmi, deyə bizim baxmağımız lazımdır, deyə. Vildə bilinmə əti video? Nəyə var, ütüllə? Nəfəsivin gücünü onun üçün yoxlayırıq. Nəysə, yoxladılar nəfəsimi, tamam, orta çıxdı. Yəni, yaxşı çıxdı normadan, nəfəs darlığın yoxdur, dedilər. Sonra arbitr üstünə. Artıq elə bir şeyə gəlmişdim ki, mən bilmirəm, bəzilər biz bilirsiniz, 3000 səhifəyə yaxın Norveç qanunu oxumuşam, yəni hüquq şeyini oxumuşam. Norgeslover kitabı evdədir, yəni 3000 səhifəyə yaxın bir kitabdır. Və bunları gördükdən sonra dedim ki, yox, mən bunların bir hüquq sistemini oxuyum. Baxım ki, hüquq necə işləyir burada, yəni qanun necə işləyir. Çünki həqiqətən də özümə də çox maraqlı gəldi ki, yəni bu qədər maraqlı şeylər baş verir də. Yəni bunlar daha öncə baş verməyibdir. Daha sonra Matülsü ilə gəldi iş yerinə. Matülsü ilə də yeməklərin sisteminə baxır. Necə çalışırsınız, necə düzürsünüz, hansı dərəcədədir. Xaladelniklər deyək də, kiçik soyuducular olsun, freezer room olsun. Çünki bizdə otaqlarda dondurma otağı var, yəni buzdolabı otağı var, normal xaladelnik otağı var. Onların dərəcələrini not alırlar. Hansı nə dərəcədədir və tərəvəzlər, ətlər hansı dərəcədə qalırlar deyə yoxlayır. Və yoxlayırdı. Əgər hansısa xaladelnin dərəcəsi yuxarıdırsa, yüksəksə, məsələn 5 dərəcədə saxlamasan, 6 dərəcədə saxlasan, sizə onu not düşürdü, deyirdi ki, belə-belə buna baxın. Və indi sizə mən çıxanda bu restoranın önündəki şəkildə çəkib atacağım. Bütün restoranların önündə smiley var. Smiley verildisə o restorana Matülsünə tərəfindən. Demək ki, burada hər şey təmizdir, hər şey yolundadır. Yox, əgər düz gülücük verildisə, bəzi şeylərin təmizlənməsi lazımdır deməkdir. Əgər ağlamaq işarəti emojisi verdisə, bu deməkdir ki, bura artıq girəndə diqqətli olun, buradakı yeməklər və təmizlik sistemi yaxşı deyil və onu bir neçə dəfə aldıqdan sonra artıq restoranı qapardılar, yəni onu almaq heç yaxşı şey deyil. Bunu gördüm, bu da maraqlı gəldi və
HOMS'nin daha sonra işləmə sistemini gördüm. Bu danışdığım Matheus nədir əlbəttə. HOMS isə işçilərin işçi haqlarını qoruyur, amma sağlıq barədə olan haqlarını qoruyur. Normal haqları RB Tülsü ilə tərəfindən qorunur. HOMS isə sizin sağlığınızla ilgilənir. İş yerində bizə bir anketlər verdilər, amma onlayn anketlər idi. Onlayn anketlərə girdim, baxdım, puanlama eləyirsən, yəni birdən ona qədər səs verirsən. Suallar belədir: ağır şey qaldırırsınızmı? Hər həftə sonu işlədirlərmi sizi? İşiniz ağırdırmı? Stres eləyirsinizmi iş yerində? Başqa işçilərlə necə yolacaqsınız? Kritik durumlarda nə edirsiniz və s. kimi şeylər xeyli suallar gəlmişdi. Əgər 3 nəfər, 4 nəfər işçi kritik durumlarda bir-birimizlə mübahisə edirik deyə işarət qoyarsa, artıq oranı HOMS kontrola alır. Vəziyyəti müdürlə danışır, oranın ya daqli lideri ilə, ya da sahibkarı ilə danışır ki, bu məsələ həll olunsun. Yəni, işçilər burada iş zədəsi, yəni yobskada deyirlər, iş zədəsi almamalıdırlar. Yəni, bunu artıq kontrola alırlar, bunu düzəldirlər. Və yaxud, əgər HOMS-ə şikayət edəsən ki, mənə müdürüm 2 dəqiqədən bir fırça atır, mənim psixolojim yerində deyil, yenə kontrola alırlar onu. Çünki işçilərə yüksək səviyyədə dəstək olmağa çalışırlar. Millət gedirmiş Amerikaya, orada işləyirmiş, İngiltərəyə gedib orada işləyirmiş. Yəni, neft tapıldıqdan sonra, yəni 80-lərdən sonra artıq işçi problemi tam belə bugünə qədər davam edir. Hətta seçilsən videoda demişdim, bir ara Pakistandan belə ora qeyri-şərtsiz insanlar gətiriblər ki, işləsinlər təki. Yəni, hal-hazırda Pakistanlılar yüksək lisans oxuyub, bəziləri vəkildir, bəziləri jurnalistdir. Yəni, böyük yerlərdə işləyirlər artıq o insanlar. Yəni, bu HOMS məsələsi də məni təəccübləndirmişdi və elə bir sistem qurublar ki, sistem öz-özünə işləyir, öz-özünü idarə eləyir. Yəni, məsəl üçün, işçilər var, amma az bir işçi ilə dönür o işçilər, həll eləyir. Məsəl üçün, bizim burada bütün restoranı yoxlayan sadəcə bir qadın var. Yəni, bütün restoranların HOMS-nə ildə bir dəfə gedir sadəcə və çox rahat bir şəkildə bütün sistemi yoxlaya bilir. O astısa gülücüyü və yaxud düz smile-ı qapıdan, çünki o bir il orada qalır. Yəni, onu almamalısan, yaxud aldın, təzədən kontakt qurmalısan onlarla, verdikləri nəyə görə onu veriblərsə, o problemləri aradan qaldırıb şəkilini çəkib atmalısan ki, onlara sənə ikinci dəfə gülücü versinlər, onu söküb gülücüyü taxasınız yerinə. Yoxsa mənə verdilər, onu ora asmayım, onun cəzası var, asmalısınız, yəni orada qalmalıdır. Onda şəkili mütləq söz verdiyim kimi çıxanda çəkib atacağım, çünki bu restoranda da var. Mən hazırda öz işlədiyim restoranın balkonundayım. Məsəl üçün, bir restoranda olsun, bir şeyiniz masada qaldı və yaxud bir şeyinizi masaya bıraxıb getdi, onun uğurlamayacağından əmir ola bilərsiniz. Əlbəttə, bu Norveçlərə aiddir. Mən bəzən mənim bu velosipedimi uğrayanların içində əcnəbi görəndən sonra biraz qorxdum. Yəni, əcnəbi deyib qorxub şey eləmək, mən də yəni, irqçilik kimi düşünməyin. Çünki mənim dostlarım arasında Eritriya da var, Sudanda da var, Yapon da var. Yəni, mən qətiyyən kimsəyə rənginə, dilinə, dininə, siyasi baxışına görə bugünə qədər kateqoriyalara ayırmadım. Bu yaşdan sonra xəsiyyətimi dəyişmək fikrimdə yoxdur. Amma yəni, deyirəm ki, 100 dənə uğurluq olarsa bizim şəhərdə, onun 80-ini əcnəbə eləyibdir. Yəni, buna əmin ola bilərsiniz. Ən azından burada mən elə görürəm. Yəni, bəlkə başqa komünədə, başqa cürədə bilmirəm, amma burada gördüyüm odur. Yəni, mən də eşitdiklərimi bilirsiniz, oxuduqlarımı deyil, gördüklərimi öndə tuturam. Mənim qaldığım komünədə yaşlılarla çox vaxt keçirdirəm mən. Həm işimdən dolayı vaxt keçirdə bilirəm onlarla, həm hobbilərimdən dolayı, çünki bu gənclərin hobbisi ilə mənimki bir yerdə tutmur bir-birləri. Yəni, mənim Scott Hill oynayıram, Brick oynayıram, bu da ancaq 50-60-70 yaşın üstündə insanların marağındadır. Hətta mənə gülürlər dostlarım ki, sən niyə bizlə bir yerdə nə bilim, point boya getmirsən, ona getmirsən, boya getmirsən, deyirəm, bunlar mənə aşırda, bu bir işlər yenə bəzisi fizik, bəzisi beyin istifadə eləyəcək şeylərdir deyə mənə daha çox maraqlı gəlir onlar. Gələk ailə bağına, ata, ana, bacı, qardaş, nənə, baba kimi şeylər mənim gördüyüm qədərilə çox bir-birlərinə yaxındılar. Niyə yaxındılar desən, mən məsəl üçün burada bir 5 yaşda, 6 yaşda uşağın babası ilə keçirdiyi zamanı 18 yaşıma qədər babamla keçirtməmişəm. Bir uşağa nənəsi ilə keçirdiyi, məsəl üçün, zamanı mən nənəmlə o qədər keçirtməmişəm. Yəni, o qədər bir-birləri ilə nənələr, babalar uşaqları götürür. İndi bu birə bəzən ekonomi duruma da bağlana bilər. Çünki indi durub nənəni babanı da qınamayaq ki, nənə baba yazıq, ekonomi durumdan dolayı da nəvəni hər həftə sonu çıxardıb ora-bura gəzdirməyə götürə bilməz. Mənim nənəm, məsəl üçün, mənə deyir ki, pensiya malında səni zooparka aparacaq. Yəni, bunlarla biraz o məsələsi, yəni, haqsızlıq olar deyərsə, Azərbaycanda nənəmlə vaxt keçirdə bilmədim, burada cəmaat nənəsi ilə vaxt keçirdir kimi desə biraz haqsızlıq olur deyə düşünürəm. Çünki ekonomi durumu, buradakı nənənin əvəzinə ayda 2500-3000 manat ən az alan, yəni 16000 krondan başlayırdı, 3000 manata yaxın puldur.
ən az alan 3000 manat pensiya alır. Yəni 3000 manat ən az alandan indi hər kəs də ən az almır ki, bəlkə 5% Norveçin ən az pensiya alır. Millətin pensiya fondu var yəni. Yəni alır 4000 manat, 4500 manat aylıq və heç bir ödəməsi yoxdur. Artıq 70 yaşı var, evinin də borcunu ödəyib, maşının da borcunu ödəyib, təhsilin də borcunu ödəyib. Sadəcə əlinə hər ay 4500 manat, 5000 manat pul keçir bu adam. Ya bunun əlbəttə ki, nəvəsini hər həftə sonra çölə çıxardıb gəzdirəcək vaxt olacaq. Yəni bundan dolayı da sosiallıq deyərik, ailə bağları möhkəmdir falan filan. Bundan dolayı da möhkəm ola bilər. Yoxsa mənim nənəmin 4000 manatı var idi, məsəl üçün məni çıxartmırdı gəzməyə. Yox, elə bir şey yoxdur. Yəni ekonomi durumdan dolayı bura elə görsənir. Yəni onu sizə izah eləməyə çalışıram. Məsəl üçün qrupları var Snapchatda, Facebookda, mesajlaşırlar da ailə üzvləri. Yazır ki, yemək deyiti. Məsəl üçün 6 nəfər, 7 nəfər bir həftə sonra gedirlər, otururlar bir yerdə yemək yeyirlər. Yaxud frikos deyit, sabah yeməyi görüşü yenə bir yerdə yeyirlər. Yəni bunu məsəl üçün eləyən ailələrin əlbəttə aşırı ekonomisi yaxşıdır. Başqa bir dərdi sıxıntısı yoxdur. Uşaqları da eyni cürə. Övladlarına yazır ki, gəlin sabah yeməyini bir yerdə yey, 6 nəfər, 7 nəfər filan restoranda. Azərbaycanda bir ana aylıq 4000-4500 manat pul qazandı da uşaqların yeməyi aparmadı. Yəni, onun üçün bəzən eşidirəm deyirlər ki, həm bunu Azərbaycanda yaşayan həm yerlərimiz deyir, həm Avropada yaşayan həm yerlərimiz deyir ki, yox, burada deyir Avropada bəzi şeylər çox Azərbaycandan daha çox istiqanlıdırlar. Məncə, ailə bağları, yəni ana, ata, bacı birinci qoldan ailə bağlarını deyirsənsə, bizə yetişə bilməzlər. Bizim sadəcə ekonomi durumumuz yaxşı olmadığı üçün yoxsa, istiqanlılıq sadəcə onunla ölçülmür, yəni səhər yemək yeməklə ölçülmür. Yəni bir Norveçli də olsa, İsveçli də olsa, Azərbaycanlı da olsa, ekonomi durumu nə qədərdirsə, o qədər sosial ola bilir. Yəni ailəsi ilə vaxt keçirdə bilir. Yoxsa hər kəs işdədir, hər kəs çörəyinin dalınca düşübdür. Bunların hər həftə sonra oturub bir yerdə yemək yeməkləri, yəni səhər yeməyini bir restoranda yeməkləri mümkün deyil. Yəni bunu anlamaq üçün hələ bizə bir kalkulyator alsanız yetər.